Mən Fərzəliyeva Aynurəm, Uca rayon Alpot kənd sakiniyəm. 20 il müəllim kimi fəaliyyət göstərdim. Axır nəhayət bu il mən müəllimlik fəaliyyətimdən imtina elədim. Müəllimlik fəaliyyətimlə imtina etməyimlə əlaqədar yazmış olduğum imtina ərizəsinin mətnini oxuyaraq ictimaiyyətə çatdırmaq istəyirəm. Uca rayon Alpot kənd Şirvan Həsənov adına 2 saylı tam orta məktəbin direktoru Mətləb Əliyevə, həmin məktəbin kimya müəllimi Fərzəliyeva Aynurə tərəfindən imtina ərizəsi. Bu ərizəmlə yazıb sizə bildirirəm ki, mən 1999-cu ilin sentyabr ayından 2019-cu ilin iyun ayının sonuna dək müəllimlik fəaliyyətimi davamlı olaraq davam etdirmiş və dərsli başa çatdığı üçün məzuniyyətə çıxmışam. Bu illər ərzində məktəb qanunlarına hörmətlə yanaşmış, vicdanla müəllimlik fəaliyyətimi yerinə yetirməyə çalışmışam. Sizdən rəhbərlik olaraq töhmətlər almamışam. Müəllim kimi 20 il davamlı olaraq fəaliyyət göstərmişəm. Hələ bugündən sonra əmək qabiliyyətli olduğuma görə 25 il müəllim kimi fəaliyyətimi davam etdirmə hüququm vardır. Bütün bunlara baxmayaraq mən bir müəllim olaraq məzuniyyət vaxtım bitdiyi və 2019-2020-ci il yeni tədris ili başlandığı üçün 26-8-ci ay 2019-cu il tarixindən etibarən öz müəllimlik fəaliyyətimi dayandırır və İlham Əliyev hakimiyyəti daxilində xidmət göstərən saxtakarlıq və özbaşınalıq edən dövlət məmurlarının Azərbaycan Respublikasının ən ali qanunu hesab olunan konstitusiya qanunlarını kobud şəkildə pozaraq ailəmizə qarşı 12 il apardığı qərəçiliyi yüzündən mən bu hakimiyyətə etiraz edirəm. Bu yüzdən də müəllim kimi fəaliyyətimə son verərək öz işimdən imtina edirəm. Etirazımın səbəbləri: 1. İlham Əliyevin hakimiyyəti daxilində həyat yoldaşım Elşad Əliyevin adına saxta torpaq sənədləri icra olunmuşdur. Bugünə qədər heç bir torpaq mülkiyyəti olmayan ailəmiz saxta torpaq sənədlərinə görə saxtakar dövlət məmurları tərəfindən dövlətə torpaq mülkiyyəti olan bir ailə olaraq təqdim edilmiş, ailəmiz haqqında yalan hesabatlar verilmişdir. Elşad Əliyev adına olan saxta torpaq sənədlərinə görə hüquq mühafizə orqanlarına məlumat vermiş, saxtakarlıq və cinayət işi başlanaraq adına olan saxta sənədin ləğv olunmasını tələb etmişdir. Lakin Elşad Əliyev məmur özbaşınalığına və saxtakarlığına görə saxtakarlıqla və özbaşınalıqla cinayət işi başlada bilməmiş, adına olan saxta sənədləri ləğv etdirə bilməmişdir. Hüquq mühafizə orqanları qərəçiliklə Elşad Əliyevin pozulmuş hüquqlarının müdafiəsini təmin etməmiş, onu illərlə dövlət orqanlarına süründürməçiləri təhrik etmişdir. 1992-ci ildən bu günə qədər həyat yoldaşım Elşad Əliyevin adına özünün iştirakı olmadan saxtakar və özbaşına dövlət məmurları tərəfindən saxta sənədlər icra olunur və saxtakarlığa davam etdirilir. Uca rayon məhkəmə hakimi Çingiz İskəndərov Azərbaycan Respublikası Konstitusiyasının 74-cü maddəsini pozmuş, həyat yoldaşımın adına olan saxta sənədlərə qərəçilik edərək göz yummuş, Konstitusiyanın 26-cı, 60-cı və 71-ci maddələrini pozaraq Konstitusiyada nəzərdə tutulan hüquq və azadlıqlarımızın müdafiəsini təmin etməyərək ailəmizi bir sıra hüquqlarından məhrum etmişdir. Ailəmizə qarşı qərəçilik edən Çingiz İskəndərov həyat yoldaşımın saxtakarlıqla və özbaşınalıqla verdiyi şikayət ərizəsinə cinayət işi başlamadığından, onun adına olan saxta sənədləri ləğv etmədiyindən, yoldaşımın pozulmuş hüquqlarının müdafiəsini təmin etmədiyindən Konstitusiyanın 29-cu maddəsi pozulmuş və ailəmiz qərəçiliklə mülkiyyət hüququndan məhrum edilmişdir. 2. 12 ildir məsələnin istədikləri kimi həll edə bilməyən dövlət məmurları ailəmizə qarşı qərəçilik etmiş, Konstitusiyanın 46-cı maddəsini pozaraq şərəf və ləyaqətimiz təhqir etmişdir. 3. 2009-cu ildə dünyaya gəlmiş qızım Nuray Əliyeva 11 yaşına çatmasına baxmayaraq Konstitusiyanın 52-ci maddəsi pozulmuş, qızım qərəçiliyə vətəndaşlıq hüququndan məhrum edilmişdir. 4. 11 yaşlı qızım Nuray Əliyeva Konstitusiyanın 42-ci maddəsi pozularaq təhsil hüququndan məhrum edilmişdir. 5. Ailəmizə qarşı aparılan qərəçilik nəticəsində artıq 4 ildir ailəmiz elektrik enerjisindən məhrum edilərək qaranlıqda yaşamağa təhrik edilmişdir. 6. Oğlum Elnur Əliyev 2018-ci ilin fevral ayında döyülərək xəsarət almış, polis orqanına şikayət verməyimizə baxmayaraq övladımızın polis orqanı tərəfindən qərəçiliklə təhlükəsizliyinə təminat verilməmiş, Konstitusiyanın 31-ci maddəsi pozularaq oğlumuz təhlükəsiz yaşamaq hüququndan məhrum edilmişdir. 7. Hətta oğlum Elnur Əliyev 11 illik tam orta təhsil almasına baxmayaraq ona 2018-ci ilin iyul ayının 16-sında məktəb direktoru Əfqan Məmmədov tərəfindən qərəçiliklə saxta atestat verilmişdir. İmza Fərzəliyeva Aynurə, 26-8-ci ay 2019-cu il. Bu mənim oğlumun saxta atestatıdır. Mən istəyirəm ki, həmin bu atestatı bütün ictimaiyyət görsün.